Axşamınız xeyir olsun. STV xəbərin əsas buraxılışını təqdim edirik. Beləliklə, bizə yaxın əyləşin ki, sağlamlıqdan xəbəriniz olsun. Halal sertifikatlı dərmanlar. Yəqin ki, bu mənanı və yaxud da bu ifadəni bir neçə vaxt bundan əvvəl söz-söhbətə səbəb olduğunu xatırlayırsınız. Professor bu anlayışın izahını nəhayət ki verdi. Halal ərəb sözüdür və bu termin artıq xarici dillərə də keçib. Sadəcə olaraq bütün bu tərcüməsi yoxdur bütöv bir şəkildə, ona görə ki, bu daha çox dini anlayışdır. Bu sözləri tibb elmləri doktor professor Adil Qeybulla deyib. O, yeni qaydalara əsasən ölkəyə gətirilməsi planlaşdırılan halal sertifikatlı dərmanlardan söz açıb, Qeybulla aydınlaşdırıb ki, halalın anlamı icazə verilmiş heyvani və bitki mənşəli məhsulların şəriətə uyğun yolla tədarük edilməsi prosesidir. Məsələn, halal ət dedikdə, kəsilməsinə icazə verilmiş heyvanın dini şəriət qaydaları ilə tədarük edilməsi anlamına gəlir. Halal dərman anlayışı bəzi dərman vasitələrinin tərkibində müxtəlif əlavələrin mövcudluğuna işarədir. Bu əlavələr heyvan mənşəli ola bilər. Bəzi tibbi tikiş materialları var ki, onlar da heyvanı mənşəlidir. Ona görə də əsasən məsələ təkcə dərmanlar yox, eləcə də dərman vasitələrinin insan orqanizmində istifadə olunması zamanı onun şəriətin icazə verdiyi heyvan mənşəli olmasıdır. Adil Qeybulla əlavə edib ki, nəzərə alsaq ki, Azərbaycanda dini kəsim çoxluq təşkil edir və insanlarımız halal məhsulların istifadəsini üstün tutur, odur ki, dərmanlarda da halal işarəsi olacaq. Ərəb və digər müsəlman ölkələrinə idxal olunan dərman preparatlarında bu söz öz əksini tapır. Bundan sonra apteklərə başvuranda siz də halal dərman deyə ifadəni işlədə bilərsiniz və halal dərman axtara bilərsiniz. Davam eləyək, bütün insanlar bir dəfə də olsa həyatlarında baş ağrılarından əziyyət çəkir. Hətta bir dəfə yox deyərdim ki, hər il dəfələrlə ən azı. Baş ağrısı şiddətlənən asılı olaraq bir insanın həyat keyfiyyətinə təsir göstərir. Hətta şiddətli baş ağrılarına əziyyət çəkən insanların əksəriyyətinin gündəlik işlərini yerinə yetirməkdə çətinlik çəkdiyinin də şahidi oluruq. Baş ağrısı. Bu, başın müəyyən bir hissəsində meydana gələn döyüntü, sıxılma və açıq şəkildə narahat olan bir vəziyyət kimi tanınır. Baş ağrısı yavaş-yavaş və ya qəfil baş verə bilər. Bir neçə saat və ya bir neçə gün də davam edə bilər. Bəs baş ağrılarının əsas səbəbləri nələrdir? Gəlin, Fərid Yusifdən eşidək. Cəmiyyətdə ən çox rastlanan sağlamlıq şikayətlərindən biri baş ağrısıdır. Ümumi əhalinin 49%-ində müşahidə olunan baş ağrısı bütün yaş, irq və sosial-iqtisadi segmentlərdə olan insanlara təsir edir. Qadınlarda kişilərə nisbətən sıx rast gəlinən baş ağrıları insanları yorur və həyat keyfiyyətinə mənfi təsir göstərir. Araşdırmalar göstərir ki, ailə həkiminə müraciət edən hər 10 nəfərdən biri baş ağrısından şikayət edir. Bundan əlavə, nevroloqa müraciət edən hər 3 nəfərdən biri baş ağrısı ilə əlaqədardır. Təcili yardım xidmətlərinə müraciətlərinin də 3% məhz bu şikayətlərlə əlaqəlidir. Baş ağrısının ən çox görülən növü gərginlik baş ağrısıdır və bu vəziyyət adətən 20 yaşdan yuxarı qadınlara təsir edir. Xəstələr bildirirlər ki, gərginlik tipli baş ağrıları başın ətrafında sıx bir band varmış kimi hiss etdirir. Boyun və kəlli əzələlərinin gərginliyi nəticəsində gərginlik tipli baş ağrıları yarana bilər. Bədəni uzun müddət yanlış vəziyyətdə saxlamaq və ya stres kimi vəziyyətlər gərginlik tipli baş ağrılarını asanlaşdıran amillərdən sayılır. Baş ağrıları əsasən başın bir tərəfində, gözün arxasında, gözün ətrafında, bəzən isə ənsə nahiyəsində və başın bir tərəfində müşahidə oluna bilir. Xəstəliyin dövrü olması xarakterikdir. Bu nə deməkdir? Yəni, ildə, məsələn, 2 dəfə, 3 dəfə xəstəliyin kəskinləşdiyi dövrlər var. Hansı ki, bu dövr 2 həftə ilə bir neçə ay arasında dəyişə bilir. Sanki xəstələr, məsələn, ilin müəyyən periodlarında müxtəlif ağrı atakları yaşayır və bu periodlar bitdikdən sonra ağrı atakları sakitləşir. Şiddətli baş ağrısı növü olan miqren adətən üzün yalnız bir yarısında meydana gələn titrəyici baş ağrısıdır. Miqren bir çox alt tiplərə bölünür. Xroniki miqren baş ağrısı bu alt növlərdən biridir və ayın ən az 15 günündə baş verir. Bir başqa miqren növü olan hemiplejik miqrendə vuruşa bənzər şikayətlər olur. Bu tip miqren xəstələrində baş ağrısı olmadan ürək bulanma, görmə problemləri və baş gicəllənmə kimi əlamətlər meydana gəlir. Xəstəlik əsasən kişilərdə siqaret çəkəndən sonra, alkoqol qəbulundan sonra, burada müxtəlif travmalar, kəlləbeyin travmalarından sonra rast gəlinir. Özünə məxsus əlamətləri var. Hansı ki, miqrendən fərqli olaraq heç bir qida, heç bir iylər belə xəstəliyin bu ağrıları kəskinləşdirmir.
Yalnız kişilərdə alkoqol istifadəsindən sonra çox vaxt xəstəliyin kəskinləşməsi görülür. Ağrılar ən çox gecə saatlarında o qədər şiddətli olur ki, bəzən xəstələri yuxudan belə oyadır və ağrıların şiddətli olması ilə xəstələr sanki yerlərində dura bilmir. Yəni, histamin baş ağrısından əziyyət çəkən xəstələr gəzişir, önə, arxaya, bədənini hərəkət elətdirir. Yəni, ağrının şiddətlilər onlar yerlərində dura bilmir. Və bəzən bu ifadələri çox tez-tez işlədirlər, sanki gözüm yerindən çıxacaq. Yəni, gözün arxasında gözə təzyiq hissiyatı ilə olan çox güclü ağrılarla xarakterizə olunur. Qeyd edək ki, baş ağrısı üçün əsas sağlamlıq problemi varsa, müvafiq müalicə mütəxəssis həkim tərəfindən tövsiyə olunmalıdır. Bunun xaricində ilkin baş ağrılarında xüsusilə miqren ağrılarında nevroloq xəstəlik tarixçənizi götürərək araşdırır və müvafiq müalicəyə başlayır. Baş ağrısını müalicə etmək üçün bir çox dərman var. Miqren müalicəsinin məqsədi tətikləyici faktorları azaltmaq, sinir sistemindəki həssaslığı və ağrı zamanı damarlarda və ətrafında meydana gələn hadisələri bastırmaqdır. Əsas müalicə iki yerə bölünür: profilaktik və hücum müalicəsi. Burada xəstənin ağrılarının tezliyi müalicə qərarından təsirli olur. Məsələn, xəstənin ağrısı ayda yalnız bir və ya iki dəfə baş verirsə, bu xəstə üçün hücum müalicə planlaşdırılır. Ağrıya nəzarət etmək üçün sadəcə ağrı kəsicilər, qeyri-steroid aktiv tərkib hissəsi olan eqotamin və ya triptan qrupunun dərmanları istifadə edilə bilər. Ağrı kəsicilər ümumiyyətlə günahsız görünsələr də, davamlı istifadə etdikdə xüsusilə böyrəklərə və digər orqanlara geri dönmə zərər verə bilirlər. Buna görə də davamlı istifadə tövsiyə edilmir. Hücumun başlanğıcında ağrı kəsicilər alınmalıdır. Bir ayda hücumların sayı 4 və ya daha çox olduqda qoruyucu profilaktik müalicəyə üstünlük verilir. Profilaktik müalicədə dərmanlar hər gün qəbul edilir. Bu məqsədlə ürək dərmanları, depressiya dərmanları və ya epilepsiya dərmanları istifadə olunur. Bu tip dərmanlar heç vaxt həkim resepti və məsləhəti olmadan qəbul edilməməlidir. Fərid Yusif Tapdıq, Afətoğlu, STV Xəbər. Çində alimlər 2 DNT dəstindən genləri birləşdirərək ilk canlı meymunu yaradıblar. Ekranda da görürsünüz, çox gözəl görünürlər. Deyək ki, verilən məlumata görə mütəxəssislər krab yeyən məkanına, embriyonuna bu növün digər fərdlərinin kök hüceyrələrini yeridiblər. Bu zaman genlərin bir hissəsi dəyişdirilib, yad hüceyrələrin aşkar edilməsi üçün isə onlara yaşıl, fülleresan zülal yedirilib. Bu şəkildə dəyişdirilmiş cəmi 40 embriyon yetkin dişi makakaların bədənlərinə implantasiya edilib. Onlardan 12-sində hamiləlik inkişaf edib. Bundan sonra 6 canlı meymun doğulub. Onlardan biri ximera olub, yəni hər iki DNT dəstindən hüceyrələr inkişaf edib. Həmin ximera meymunda yeridilən kök hüceyrələrin nəsilləri beyin toxumasının 92%-ni və bütün bədənin 67%-ni təşkil edib. Ancaq 10 gün sonra balanın tənəffüs çatışmazlığı və hipotermiya inkişaf edib, bu səbəbdən ona evtanaziya edilib. Buna baxmayaraq, bu hadisə elm tarixində ximera primatının yetişirilməsi üzrə ilk uğurlu təcrübə olub. Əvvəllər alimlər yalnız gəmiricilərdən ximeralara yarada biliblər. Alimlər qeyd ediblər ki, onların tədqiqatları neyrodegenerativ xəstəliklərin modelləşdirilməsinə və onların gen mühəndisliyi vasitəsilə müalicəsinin tapılmasına, eləcə də nəsli kəsilməkdə olan növlərin qorunmasına köməkliyə eləyə bilər. Düşünürsünüz ki, bananı yalnız meymunlar sevir? Yox, insanlar da sevir. Bananın xeyirlərindən danışacağıq bu materialdan. Bəli, banan yalnız dadlı meyvə deyil, o həm də formada qalmaq üçün enerji verir və bir çox xəstəliyin qarşısını alır. Banan çoxlarının sevdiyi meyvədir, əsasən tropik ölkələrdə bitir, kal vaxtı yığılır və daşınma zamanı yetişir. Bananın vətəni Hindistan sayılır və dünyanın bütün tropik regionlarında da elə oradan yayılıb. Onun ağ rəngli, yumuşaq və dadlı özəyi, sarı qabığı olan növü geniş yayılsa da, çəhrayı, qırmızımtıl, bənövşəyi və qara qabığı olanlar da var. Həmin növlər zərif olduğuna görə daşınmağa davam gətirmir. Bananın 300-ə yaxın növü olsa da istehlak baxımından şirin və nişastalı növlərə ayrılır. Bananın daha hansı faydaları var? Gəlin, süjetdən izləyək. Bu ekzotik meyvə bizim qidalanmamızda çox geniş istifadə olunur. Biz əsasən bir növ banan tanıyırıq və bu meyvə bizdə çiy vəziyyətdə yeyilir və ya kokteyllərin, şirniyyatların hazırlanmasında istifadə olunur. Dünyada isə bananın növləri çoxdur. Onlardan bəziləri şirin deyil və bu bananlardan yemək bişirirlər. Məsələn, qızardırlar.
Banan ən xeyirli meyvələrdən biridir. Banan bir çox faydalı maddələrlə zəngindir. Burada təbii liflər, karbohidratlar, müxtəlif vitaminlər, beta-karotin, amin turşuları, minerallar, kalium, magnezium, fosfor, dəmir, mis, kalsium və s. var. Kalium və magnezium kimi minerallarla zəngin olan banan ürək üçün çox xeyirlidir. Bu iki mineral ürəyin normal fəaliyyətini təmin edir, onun sağlamlığını qoruyur. Məhz bu səbəbdən ürək xəstəlikləri olan insanlara kardioloqlar hər gün bir orta ölçüdə banan yeməyi tövsiyə edirlər. Banan B grup vitaminlərlə zəngindir. Bu vitaminlər orqanizmdə gedən bir çox proseslərdə fəal iştirak edirlər. B3 vitamini orqanizmdə pis xolesterinin səviyyəsini aşağı salır, beyin damarlarında qan dövranını yaxşılaşdırır, B5 mübadilə proseslərində və bəzi hormonların sintezində iştirak edir, B6 dişlərimizi, dərimizi, saçlarımız üçün çox vacib hesab edilir. B grup vitaminləri insanın sinir sisteminə çox müsbət təsir edir, sakitləşdirir, fəaliyyətini tənzimləyir, yuxusuzluqdan, stresdən əziyyət çəkən insanlar hər gün banan yeməlidirlər. Bananın tərkibində həmçinin triptofan amin turşusu var. Bu maddədən orqanizmdə melatonin hormonu sintez olunur. Orqanizmdə melatonin sintezi pozulduqda insan yuxusuzluqdan əziyyət çəkir. Həkimlər yuxusuzluqdan əziyyət çəkən insanlara yatmazdan əvvəl südlü bananlı kokteyl içməyi tövsiyə edirlər. Bu kokteyl çox asan hazırlanır. Yarım banan və 1 stəkan ilıq süd blenderdən keçirilir. Yeri gəlmişkən süd də triptofan amin turşusu ilə zəngindir. Belə kokteyli uşaqlara da vermək olar. Banan nəfəs alma sistemi üçün də çox xeyirlidir. Bronxit, öskürək zamanı südlü bananlı kokteyl bronxlarda yığılmış bəlğəmin çıxarılmasına köməklik edir. Banan kalorili meyvədir, insana əlavə enerji verir, daha gümrah edir. Fiziki gərginliklərə olan davamlılığı artırır. Məhz bu səbəbdən də idmançılar bananı öz qidalarında daim istifadə edirlər. Banan mədə-bağırsaq sistemi üçün də çox faydalıdır. Lifli, əti, bağırsaqları orada yığılan ziyanlı maddələrdən təmizləyir, mədə-xorası zamanı çox xeyirli hesab edilir. Banan qaraciyərin fəaliyyətinə çox müsbət təsir edir, qaraciyərdə gedən mübadilə proseslərini normallaşdırır. Belə hesab olunur ki, banan kişi sağlamlığına da müsbət təsir edir, potensiyanı artırır. Banan kosmetologiyada çox geniş istifadə olunur, dərini cavanlaşdırır, daha elastik və hamar edir. Ən sadə maska reseptini deyəcəm, bananı əzib xama ilə qarışdırın və təmiz üz dərisinə çəkin. 20 dəqiqədən sonra ilıq su ilə yuyun. Yarım bananı əzin, 1 çay qaşığı zeytun yağı, 1 çay qaşığı limon, yaxşı qarışdırın və təmiz üz dərisinə çəkin. 20 dəqiqədən sonra üzünüzü yuyun, nəticəni görəcəksiniz. Fərid Yusif, STV Xəbər. Mədəaltı vəzi xərçənginə qarşı peyvənd siçanlar üzərində uğurla sınaqdan keçirilib, belə ki, mədəaltı vəzi xərçənginə qarşı peyvənd kimi istifadə oluna bilən preparat tapılıb, sağlam siçanlara tətbiq edildikdə o sonradan yaranan şişlərin böyüməsini 60% zəiflədib. Mədəaltı vəzinin xərçəngi müalicəyə ən çətin tabi olan şişlərdən biridir. İllik sağ qalma nisbəti 24% təşkil edir və xərçəng aşkar edildikdən sonra yalnız 9% insanın 5 ildən çox yaşama ehtimalı var. Yeni bir araşdırmada alimlər suda həll olunan polietilemin polimerindən istifadə edərək PLC-nin birbaşa şiş hüceyrəsinə çatdırılmasının mədəaltı vəzinin kanallarının adenokarsinoma hüceyrələrinin məhvinə imkan verdiyini sübut ediblər. Bundan sonra siçanların üzərində aparılan sınaqlar göstərib ki, PLC xərçəng inkişaf etməzdən əvvəl tətbiq edildikdə şişin böyüməsini təxminən 60% zəiflədir. Yəni, peyvənd kimi təsir edir. Molekul şişə hücum etmək üçün immun sistemini yenidən təmizləyərək heyvanların həyatını əhəmiyyətli dərəcədə uzadıb və həmçinin normal mədəaltı vəzi hüceyrələri üçün təhlükəsiz və qeyri-toksik olub. Elmi işin müəllifləri qeyd ediblər ki, daha əvvəl onlar oxşar nəticələr əldə edə bilməyiblər. Maddə artıq insanlar üzərində sınaqdan keçirilməsi üçün tam hazırdır. Və yetkinlik yaşına çatmayanlar arasında ölümün başlıca səbəbindən danışacağıq. Belə ki, sətəlcəm kəskin infeksiya xəstəliklərinə aid edilir. Orqanizm infeksiyaya ən çox hava damcı yolu ilə yoluxur. Müxtəlif növ viruslar, bakteriyalar və göbələklər pnevmoniyanın törəcisi ola bilər. Sətəlcəmin əlamətləri onu doğuran səbəblərdən, xəstənin yaşından və sağlamlıq vəziyyətindən asılıdır. Xəstəlik kəskin keçir və ya aldadıcı formada inkişaf edir. Onu ağciyərlərdə ağırlaşması daha çox yaşlılarda və immuniteti zəif uşaqlarda müşahidə olunur. Ağciyər sətəlcəmi qripə bənzər əlamətlərlə kəskin respirator virus infeksiyaları fonunda inkişaf edir. Özünü müalicə zamanı
Temperaturu aşağı salan preparatlar qəbul edilərkən sətəlcəmin yaranma riski və digər ağırlaşmalar artır. Bu, infeksiyanın tənəffüs yolları ilə aşağı yayılmasına və ağciyərlərdə infeksiya mənbələrinin yaranmasına səbəb olur. Sətəlcəm bütün dünyada yetkinlik yaşına çatmayanlar arasında ölümün başlıca səbəbidir. İlk növbədə məhz uşaqlar bu xəstəlikdən əziyyət çəkir. Hər il xəstəlik 5 yaşına dək 1 milyona yaxın uşağın həyatına son qoyur. Bu, GİÇS, malariya və qızılcadan ölənlərin birgə statistik göstəricisindən çoxdur. Sətəlcəm hər yerdə yayılsa da, ondan daha çox Cənubi Asiya və Afrika ölkələrindəki uşaqlar əziyyət çəkirlər. Təsəvvür edin, 2009-cu ildə Ümumdünya Səhiyyə Təşkilatı UNICEF ilə birgə pnevmoniyanın profilaktikası və xəstəliyə qarşı qlobal fəaliyyət planını elan edib. Həmin planın məqsədi uşaqların müdafiəsi üzrə kombinə edilmiş tədbirlərlə sətəlcəmlə mübarizəni, xəstəliyin profilaktika və müalicəsini fəallaşdırmaqdır. Ümumdünya sətəlcəmə qarşı mübarizə gününün rəmzi sayılan mavi rəng səmanın, təmizliyin və xəstələnmə hallarının ümumi səylər nəticəsində minimuma endiriləcəyinə bəslənilən ümidi əks etdirir. Azərbaycanda yoluxucu xəstəliklərə qarşı mübarizə dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Ölkə rəhbərliyinin bilavasitə dəstəyi ilə bu sahədə mühüm tədbirlər həyata keçirilib. İndi Avropanın inkişaf etmiş ölkələrində olduğu kimi Azərbaycanda da 11 yoluxucu xəstəlik, qızılca, məxmərək, parotit, difteriya, göyüs, kürək, titanus və başqa xəstəliklər əleyhinə planlaşdırılmış şəkildə aparılan peyvəndləmə tədbirləri ölkədə bütün uşaqlara əhatə edir. Həmin tədbirlər nəticəsində həmçinin immunlaşdırma işlərinin daimi təkmilləşdirilməsi və immunoprofilaktika sayəsində infeksion xəstəliklərə tutulma hallarının azaldılması istiqamətində sabit dinamika əldə olunub. Bax belə, heç kəs xəstələnməsin. Sağlamlığınızı qorumaq üçün mütləq Səhiyyə TV-ni izləyirsiniz. Sabah yenə eyni saatda, eyni məkanda hər vaxtınız demək ümidi ilə sizdən ayrılıram. Özünüzə və yaxınlarınıza yaxşı baxın.